Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verən iki nəfər erməni divertantın məhkəməsi başlayır. Məhkəmə prosesi Yasamal rayon məhkəməsində baş tutacaq. Artıq məhkəmə prosesinin keçirilməsinə az bir müddət qalıbdır. Qeyd edək ki, söhbət iki nəfər erməni divertantdan gedir. Hansı ki onlar Qarabağ, birinci Qarabağ müharibəsində uşaq, yaşlı, qoca demədən onlara qarşı insanlıq əleyhinə cinayətlər işlədiblər. Bunlar isə Lütvik Mkrtçyan və Alyosha Xosrovyandır. Həmin şəxslər artıq Azərbaycandadırlar, Bakıdadırlar və birazdan onların məhkəmə prosesi başlayacaq.